Aksiyada söz verdi mətbuat katibi ki, sizi yeniden komissiya alacak, sizi yeniden komissiyadan keçəcəksiniz. Lakin mənə bu dəfələrlə zəng vurdum, cavab vermədi. Mən buna nail ola bilmədim və ona görə məcbur qalıb bugün yenə buraya gəlmişəm müraciətə. Ölkədə bilirsiniz ki, çox insanların pensiyası kəsilib. Bu günləri xəstə, əlil insanlar nə etməlidir, nə yeyib, nə içməlidir. İlham Əliyev, mən şəxsən buradan sizə səslənirəm. Bu günlərdə sosial medialarda hər yerdə sizin 700 milyon dollarlıq malikanələriniz Londonda aşkara çıxıbdır. Amma siz bu günləri korrupsiyadan danışırsınız, oğruqdan danışırsınız. Əgər oğruq, korrupsiya yoxsa bunu hansı pulla almışsınız? Bu günləri xalqın 350 minə qədər insanın xəstənin pensiyasını kəsirsiniz, uşaq pulu vermirsiniz. Yaşlı insanlara qarşı, xəstə insanlara qarşı bu necə bir hərəkətdir? Xahiş edirəm buna cavab verin. Əgər siz korrupsioner deyilsinizsə, 700 milyon dollarlıq malikanəni Londonda hansı pulla almışsınız? Mən həmin pulda, həmin malikanədə bizim xalqın haqqı var. Bu günləri pensiyamızın kəsilməsinin səbəbkarı bunlardır. Bəli, pensiyamızı tələb edirik. Bugün mən pensiyam üçün gəlmişəm bura. Baxaq görəyim, məni burada qəbul edəcəklərmi? Mən öz pensiyamı, haqqımı tələb edirəm. İkinci qrupa xəstəyim. 4 aydır pensiya almıram. Mən necə yaşamalıyım, nə ilə keçinməliyim? Dünən axşam qapıma elektrik çeki gəlib qoyulubdur. Elektrik pulunu ödəyə bilmirsən, su pulunu ödəyə bilmirsən. Mən hər ay aldığım dərmanlar var. Hər ay mən o dərmanları almağa pul tapa bilmirəm. Bir insan, xəstə adam dərmanını ala bilmirsə, əgər kamulan xərcini ödəyə bilmirsə, bu ölkədə necə yaşamalıdır? Siz buna cavab verin. Xahiş edirəm, adiyyatı orqanlardan səsimə səs verin. Sahil Babayev və eyni zamanda əsas VİTEK-in müdürü, İlkin müəllimdir deyəsən, xahiş edirəm, məni qəbul edin. Ya mənə sosial yardım təmin edin və ya pensiya yaşıma qədər, ya da ki, mənim İkinci qrupa 17 illik xəstəliklə əlaqədar aldım, pensiyam bərpasını tələb eləyirəm. Hansı xəstəliklərdən əziyyət çəkirdin? Mən onkoloji xəstəlikdən 2 dəfə ağır əməliyyat keçirmişəm. Sonra başqa 4 dənə də əməliyyat keçirmişəm. Yəni ən böyük ağır xəstəliklər əməliyyatlar olmuşam. Hal-hazırda şəkərəm, zobdan əməliyyat olmuşam. Ödüm alınıb. Ayağımda pusat şəkərlə əlaqədar problemlər var. Yürümə qabiliyyətimi itirmişəm. Bel fəqərə sümüyündən əməliyyat olmalıyam. Böyük dərəcədə kista qrija yırtıq var. Yəni bundan əməliyyat olmalıyam. Lakin buna baxmayaraq mənim pusat əməliyyat olmağa deyil. Heç müalicə olmağa mənim gücüm çatmır. Mənim müalicə olmağa heç bir deyil. Sadəcə ayda 10 manat bir dərmanımı almağa mənim gücüm çatmır. Çünki mən 4 aydır mağduram. Pensiyamı vermirlər və mən buna görə tələb eləyirəm. Ölkə başçısından zəhmət olmasa, o milyonlarla aldığı malikanəni sat, bu xalqın pulunu, haqqını ver. O xalqın ki, o xalq bu günlər burada əzilir. O xalqı siz dilənçi vəziyyətinə salmışsınız. İnsanları mağdur duruma salmışsınız. Mənim tələbim budur. Mən tələb eləyirəm. Bu günlər mənim pensiyamın bərpası üçün gəlmişəm bura. Talih müəllim idi, buranın mətbuat katibi. Haradadır, çıxsın mənə cavab versin. Məni keçən dəfə söz vermişdi ki, sizi komissiya salacaq, yenidən komissiyada keçərsiniz. Məni alsınlar, komissiya salsınlar, çeka biləsinlər. Tip bunların əlindədir. Mənim gedib tək və tək bunları elə edəcək maddi imkanım yoxdur. Çünki Azərbaycanda səhiyyə ölüb, səhiyyədə rüşvətsiz heç nə olmur. Xəstə olduğun halda həkimlərin qəbuluna girə bilmirsən. Onkoloji xəstə olduğum halda həkimə gedirəm 30 manat pul alır. Rentgenə məni yollur, rentgen məndən pul alır, 20 manat, nədir o? Dilarə xan, pensiyuz, yəni təqaüdüz, xəstəlik təqaüdüz. Ha, vaxtdan kəsilib və niyə kəsilib? 4 aydır kəsilib. 4 ay bundan öncə mənim, bilirsiniz ki, ən son illərdə 5 ildən bir komissiyadan keçirmə müddətim var idi. Həmin müddətdə çatdı və mən pensiyamı, mən gəldim, komissiyadan keçdim, verdim, müraciət elədim və bu dəfə mənə qərar gəldi ki, güya ki, mənə pensiya düşmür. Hal-hazırda, baxın, buradakı bu mənim əvvəlki 2016-cı ildə verilən sonuncu qərardır, ikinci qrupa. Yəni, ağır fiziki iş görə bilməz, deyə burada yazılıb. Mənim ağır fiziki iş görə bilirəm, qüvvəmi itirmişəmsə, bu günləri mənə yazırlar ki, buna pensiya olmaz. Mən indi qəbula getmək istəyirəm. Məni qəbul eləsinlər. Buranın mətbuat katibi,
Haradadır? Gəlsin, talim əli, məni qəbul eləsin, salsın komissiya. Tural bəy, bəli. Məni qəbul eləsinlər, görək mənim həkimlərdən keçə görək mən sağlıqlımıyam, yoxsa mən həqiqətən mi xəstəyəm? Mən xəbərlər çatıbdır, insanlar var, pul verir, rüşvət verir, pensiyalar bərpa olunur, amma mənimlə rüşvət verəcək pulum yoxdur. Mən haqqım olan, haqla, qanuni yolla xəstəliyimə olan pensiyamın bərpasını tələb eləyirəm. İndi gəlin məni görək, bunlar qəbul edəcəklərimi. Kim qəbul edəcək burada bizi? Mən buranın baş həkimini tələb eləyirəm, məni qəbul eləsin. Baş həkimini istəyirəm, qəbul eləsin məni. Mən keçin, siz qəbul edəcək. Mənə baş həkimini istəyirəm. Xatırladım ki, Dilarə xanım onkoloji xəstədir. İllərdir təqaüd alır, 4 aydır təqaüdün kəsiblər. 64 yaşında Dilarə xanımın niyə təqaüdün kəsirlər? Axı o həqiqətən onkoloji xəstədir. Sahil Babayev xəstələrinə, yaşlılarına yiyə durğuna.